и при угрозе территориальной целостности нашей страны, для защиты России и нашего народа мы, безусловно, используем все имеющиеся в нашем распоряжении средства. Это не блеф. Rusiya prezidenti Putin Ukrayna sərhədlərində nümayişkaranə şəkildə nüvə partlayışı həyata keçirə bilər. Bu barədə hərbi mənbələrə istinadla Britaniyanın The Times nəşri yazıb. Nəşr qeyd edir ki, artıq hərbi nüvə eşalonu cəbhə xəttinə göndərilib və güman ki, nüvə silahı Qara Dənizdə sınaqdan keçiriləcək. Çünki cəbhədə belə silahdan istifadə təhlükəlidir. Səhv nəticəsində Rusiyanın Ukrayna ilə sərhəddə yerləşən şəhərləri zərər çəkə bilər. Bununla belə, Pentagon və Böyük Britaniyanın müdafiə naziri Ben Wallace nüvə zərbəsinin endiriləcəyini də az ehtimal edir.